Bugün 329 mu 330 mil, yani haradasa 530 kilometr yol gedəcəm. San Francisco'ya dostum gilə yeni ili keçirməyə gedirəm. İlk öncə maşının servis vaxtıdır. Yani servis hər 5000 mildən bir servis aparmalıyam. İlk öncə gedək maşının servisini yoxladaq. Səhər saat 7-dir. 7-15-ə appointmentim var. 15 dəqiqə sonra appointmentim var. İlk öncə gedək görək nələr baş verir və gəldik Toyota servisə çatdıq. Və hamını bir-bir yoxlayır belə. Ad familiya soruşur, yəqin ki, indi baxacaq görək nə soruşur. Okay. There we go. Did you have an appointment today? Yes. Yeah. 7:15. 7:15. Okay, perfect. What was the last name? Aliyev. Abdullah. Yes. Awesome. Here. How many miles did you have today, Abdullah? 16. Okay, and then was it just 15. Any other concerns for you today, 15. Or just the oil? No, change? Just tire rotation. Just the oil it's change? A hybrid. No, yeah, okay, it's just tire rotation. Okay. No problem. All right, go ahead and pull forward behind the Prius in front of you. Wait right there. I'll have somebody come outside to help you. Okay. Okay, thank you. Yeah, no problem. Ad familiya soruşdu, bir də neçə mail gedib deyə soruşdu, nəsə problemi varmı soruşdu. Heç bir problemi olmadığını dedim, yəni təkərlərin yerini dəyişmək lazım olduğunu dedim və harada saxlayacağımı dedi. Yəqin ki, maşının üstündə nömrə qoyub ona görə gözləyirik görək. Burada maşınlar var, başqa maşınlar, hamısı növbə ilə dayanıblar. Gəl, mənlə soruşacaqlar görək, nə soruşurlar. Good. Oh, so we're gonna record the get the information. Okay. Get the mileage. Then yeah, you can go ahead. I just left the key inside. Yeah. Just inside. Maşının bir nömrəsini yoxlayır və kənar şəkillərini çəkəcək. Bayaq da videoda dediyim kimi maşının kənarını vurub var. Sumkamızı götürək. Matrixana şey yoxlayır, mileage-ını yoxladı yenə də öz şeylə, kompüterindən və çox güman şəkillərini çəkəcək burdan. Şöyə nə gəlir? Yəni, şəkillərini çəkir. Arxa tərəf vurulub. Çünki yəqin ki maşını gənə deyə oranı çəkdi. Maşını kimsə vurub gətirib. Yəni sonra deməsin ki burada olub deyə. Ona görə əvvəlcədən şəkillərini çəkir. Okay. This is for my country. Oh, for your country. Okay. That's nice. Where are you from? Azerbaijan. You don't know? No, I don't know. Is that like middle? Middle East. Yeah. Next to Turkey. Oh, okay. Phone number 959-999-4444. Are you going back over there? No. No? Oh, okay. I have a YouTube channel. Oh, okay. I share there. Right, so it'll be tire rotation, inspection. We'll just show your fluid levels, we'll check your battery, tires, tire pressure as well, okay? Do you know, can I upgrade my monitor just to the Apple CarPlay? Because I don't have Apple CarPlay. Mm-hmm. If it's possible to upgrade it. I don't think so. I would ask someone in sales maybe though. They come in at 8:30. But I don't if it doesn't come with it, they only build them with it. Oh. But not every car. So we're now just the Avalon. But I need to buy aftermarket. Yeah, it's probably have to be aftermarket, yeah. Yeah, right now just the Avalon, the 2019 Avalon has it. But what about 2019? 2019 Avalon. Highlander. No, just Avalon. Really? Yeah, just Avalon. Oh, why? I don't know. I don't know. Oh, my. Okay. The tire step was okay, but they checked again. Yeah, but he didn't really. So you say you do YouTube? Yes. Yeah. What's your channel? Yeah, what's your channel? My channel for how can you live in United States, how can you get a job, how can you come here, it's like that. Okay, stuff like that? Yeah. It's not for cars.
So no cost, two signatures, one here and here. You have a lot of followers, a lot of people following? 5,000, yes. Okay. 5,600. Right. So you can write it down for me, sir, if you upload that one and watch that. Okay, yeah. It's right down there. Thank you very much. Böyle bir challenge verdiler ve pulsuz servisin pulsuz olduğunu dediler. Yani maşının yani tekerlerinin değişmesi, yerlerinin değişmesi tabii ki pulsuzdu. Ben de bu arada video çekmek istedim bir içeride. Göre içeri necədir. Bu arada orada danışdıqlarım soruşmadı daha doğrusu özüm dedim. Dedim ki ben YouTube için çekirəm ve YouTube kanalım var. Azərbaycan hansı öz ölkəm üçün, yəni Azərbaycan üçün çəkirəm dedim. Kanalın adını götürdü, yazdım, verdim, baxmaq istədiyin dedi. Dedim problem yoxdur, baxa bilərsən, ürəyin istədiyin var. Açdım kanalı da göstərdim. Belə, gəzək səni görək. Kofelərdən biri latte-dir. Buradan latte-ni seçirik. Strange, normal. Sabra. Kafemizi de aldık. Gide biraz buradaki maşına bakalım. Sonra qaydaq nə satırlar onu göstereyim. Toyota Highlander 2019 model. Mənim maşınımdandır. Çox güman ki bu model LE ya da ki XLE'dir. Çünki ya LE'dir. Çünki hər şey yoxdur. Bu Toyota'ların ümumiyyətlə 5 seriyası var. Hətta axırıncılarını desən hələ axırıncılarla birlikdə 5 seriyası var. LE, XLE sonra Limited bir neçə modeli var. X Limited'dir, yoxsa Premium'dir. Belə bir modelləri var. Əzbər bilirdim, burada nəsə yadımdan çıxdı. Burada da gözəl yolka hazırlayıblar. Da Avalon'dur deyəsən bu. Toyota Avalon'dur, hə. Bu, ümumiyyətlə, size bir şey deyim, XSE'dir, hə, XSE de burada da var. Ümumiyyətlə size bir şey deyim, mən Toyota maşınından xoşum gəlmirdi əvvəllərdə. Yəni hələ də şey eləmirəm, yəni dizaynı bir o qədər ürək açan deyil. Bu Avalon'un dizaynı pis deyil, yəni normaldır. Sadəcə rahatlığı çox rahatdır, yəni. İndi mən sürdüyüm maşını tərifləmək kimi olmasın, amma yəqin ki Toyota ilə maraqlananlar bilir. Toyota şey Highlander, yəni bu gördüyümüz bu maşın. Bu son bir neçə ilin yəni şey SUV modellərinə görə, yəni Jeep modellərinə görə, Jeep deyəndə SUV də SUV modellərinə görə şey ilin ən yaxşı SUV-si seçilib. Rahatlığı çox rahatdır. Bir də Toyota-nı almağımda əsas səbəblərdən biri də şeydir.
bu maşının kualitisi, yəni keyfiyyəti çox keyfiyyətlidir və maintenance-ı çox ucuzdur. Yəni çox xərç xərcləmirsiniz də bu maşını alandan sonra bir çox xərç, yəni tökmürsüz. Məsələn, yolda qalma ehtimalı azdır. Ümumiyyətlə keyfiyyətli düzəldirlər maşını. Burada da Forerunner-dır, 2019 model Forerunner. Çində bu balaca çəkim sizin üçün. Allah da böyükdür bu. Təkərləri də böyükdür, hiss olunur. Forerunner. Bizim Azərbaycandakı Prado kimi bir maşındır. Ki də burada nələr var? Burada televizor var, heç kim baxmır. Burada müxtəlif maşın modelləridir. Müxtəlif deyəndə ki, deyəsən, Toyota-dır. BMW-dir. Mini Cooper-dir. Biraz o tərəfdən çəkin baxanlar varsa, narahat eləməyəm. Dojdur. Buradan gəldik. Bu da Nissan deyəsən, səhv eləmirəmsə. Burada işıq düşür. Nəsə, oyuncaq maşınlardır yəni. Bir maşın servisinə, həm də burada maşın da satırlar. Maşın dealerinə görə uyğun bir dizayn olunmuş bir yerdir. Görək burada nələr satırlar. Burada həm də aksesuarlar satırlar, müxtəlif maşın diskləri satırlar. Bir tərəfdən başlayayım. Amerikada ən maşın alanlar üçün ən maraqlı şey bu nömrənin kənarlarıdır. Nömrə çərçivəsi deyilir. Plate frame. Bunlardır. Bu da müxtəlif dizaynda olan var. Hətta siz bura istəsəniz adınızı da yazdıra bilərsiniz. Altına, üstünə adınızı da yazdıra bilərsiniz. İndi göstərərəm yəqin ki, nömrələr var o tərəfdə. Toyota-nın qələmləridir. Yəni limonad açan, yəni pivə ağız açan breloku var Toyota-nın, qələmi var, başqa bir qələm termosu var, şapkası var, şapkadan məndə var şapkası var, buradan veriblər, elə hədiyə vermişdilər o vaxtı birinci gələndə boyunbağı yadımdan çıxdı o Azərbaycan dilində də nə deyirdilər hooker-da, yəni asılqan da bəlcək asan maşın. Burada müxtəlif tullar var. Yəni, lazımlı bir şey deyil bunu çəkməyə, mənası yoxdur bir o qədər. Amma yenə də sizi çəkim. Bunları buradan almaqdansa, yəni gedib Walmart-dan almaq daha ucuzdur. Çünki burada bahadır. Burada da var kərbədin, nə bilim, aftyorka falan. Screwdrivers deyirlər aftyorkaya. Burada güzgülər var. Maşın güzgüləridir. Burada da güzgülərin üstünə yapışdırmaq üçün var. Bu blind spot mirror. Bundan mən o vaxt almışdım. İndi maşının özündə var deyə. Yəni ondan yoxdur amma elektron var. Yəni sağında maşın olanda göstərir, özü deyir. Ona görə almamışam. Əvvəlki maşınımda var idi. Sonra gəldik. Burada o maşının arxasına, yəni baqajına qoymaq üçün müxtəlif şeylər var, çuxollar var. Yəni bu zəmbil kimi bir şeydir, yəqin ki görürsüz burdan. İçinə nəsə yığmaq üçün sərgəli görsənir. Mən bundan almışam. Bir dənə də maşında var. Burada da telefon asmaq üçün, telefon qoymaq üçün müxtəlif şeylər var. Aynaya yapışdıran ya da ki o peçin şeyinə, qabağına bu yerə qoymaq üçün. Burada ətirlər var. Yenə də airfresh aksesuarlarıdır. Belə çəkək. Burada da şüşə silmək üçün ətirlərdir yenə də. Müxtəlif ətirlərdir. Belə yuxarında güc istəyirək. Burada oyuncaqlardır, dronlar zaddır, oyuncaq dronlardır uşaqlar üçün. Snow cable, qar şeyləridir. Qar üçündür bu. Yəni, qarda təkərinizə salıb sürmək üçün. Burada qar yağmır Kaliforniyada,
Los Angeles'da. Ona göre bu kim alacak bilmiyorum ama yine de karlı bölgelere gidenler alabilirler. Çatırlar var, yani zontikler. Bilmiyorum Toyota'nın da yoksa böyle ümumi zontiklerdi. Ümumi zontikleri, kare zontiklerdi. Japon sayarı. Burada güzel güzel deyince yani şey maşını temizlemek için temizlik karkıya yani maşın karşısına kalmak için müxtəlif temizlik dəsmallardır, yani spreylərdir. Hansı ki şişi təmizləyirsiniz, təmizləyə bilərsiniz. Sonra geldi burada bu gün aynaların karşısına yani güzgülər aynalarının karşısına qoyursunuz gün vurub içini xarab eləməsin deyə. Deyə burada da. Buna shade deyirlər, S shade. Yəni sun shade deyəsən. Belə deyirlər. Burada da təkərləri qaraltmaq üçün bizdə yadımdan çıxdı buna nə deyirdilər. Burada yəni təkərləri qaraltmaq üçündür. Və su şeyinə, yəni aynaları silmək üçün su yerinə tökülən və antifriz həm də yanındakı antifrizdir. Yəni donmaya qarşı sudur. İçinə nə qatırlarsa donmaya qarşıdır. Burada nə var? Bunda da yenə təmizlik şeyləridir. Dəsmaldır, süpürgə kimi bir şeydir. Burada disklər var. Müxtəlif kalpaklar daha doğrusu bu diskin üzərinə vurulan şeylər. Yenə də günün qarşısını almaq üçün müxtəlif atribüt şeylərdir. Sunshade deyirlər buna. Dediyim kimi burada yenə Toyota çıxolu. Bayaq göstərdiyim şeydir. Şey çıxol deyəndə qutu kimi bir şeydir. Rahat həm yığılır, kompaktdır. Ay şey tökdüm. Dağıtdım. Nəysə, palit eləməyin. Həm Toyota'nın şey nədir bu? Nəysə, dağıtdıq. Buradan çıxar yavaş yavaş. Hə. Burada lampalardır, işıqlardır. Müxtəlif işıqlardır. Bu yenə də günəşə qarşı tək-tək qoyulan şeylərdir. Burada pult çeşidləridir. İstədiyiniz çeşiddə pult seçib maşınınıza götürə bilərsiniz. Klassik çeşidlərdir. Yəni başqa ekstra bir şey yoxdur. Burada custom series. Burada məsəl üçün görürsünüz Toyota, nə bilim, RAV4 Camry. Nə istəsəz var. Arxasında Highlander falan. Nə istəsəz var. İstədiyinizi yazdıra bilərsiniz. Mənasız şey kimi baxıram. Zaten nömrəni yazdırmaq olursa onları nəyə yazdırırıq ki? Yəni də istəyən olsa alabilirdi təbii ki. Burada ayaq altlıqlarıdır. Burada şeylərini seçirsiniz, çeşidlərini seçirsiniz, hansı çeşiddə istəyirsinizsə və ona görə sifariş verə bilirsiniz, gətirirlər. Burada maşın burjinlarıdır. Yenə də nömrələrdir, şey, nömrə freymləri arxadakı cable-dır şeylərə, akkumulyatordan akkumulyatora qoşmaq üçün maşını sevənlər bilir. Burada müxtəlif tuning şeylərdir. Bu karbon fiber karbonla üstə örtülüb. Və bu da maşının ayna şey qapının üstünə vurmaq üçün müxtəlif örtüklərdir, belə deyək, plastmaslardır. Şotkalardır. Oyuncaq maşınlar var aşağıda burada. Sonra gəldi burada. Yenə də bu asılqanlardır, bəcik falan asan. Yəni boltlardır. Əgər itibsə buradan ala bilirsiniz. Burada müxtəlif qələmlərdir, Toyota'nın qələmləridir yenə də. Braille-lardır, bloknotdur, chargerdir. Toyota'nın özünün chargeridir. Yəni brenddə hansısa bir termosdur. Deyə görürsüz burada. Toyota'nın özünün chargerları var. Yəni hansısa brendin üstünə vurur adını. Burada da müxtəlif şeylərdir. Remenlərdir, remenin üstünə. Bir dəqiqə. Remenin üstünə müxtəlif adlar yazdılar. Xüsusi remenlərdir, yəni maşın təhlükəsizlik kəmərləridir. Burada iri maşınların ayaq altlıqlarıdır, kulşteridir, nə bilim, faralardır. Bunu da elə görünüş üçün atıblar. Burada gözəl şey var.
disklər var. Bu əlavə eləmək üçün asıblar. Yəni hansısa maşınlara görə əlavə eləyə bilirlər. Məndə alanda bu ayaq altlığından üstündə gəlib maşının. Yəni normalda bayaq gördüyünüz maşında yox idi. Rul üzlükləri var maşının rulun. Üzlüyünü, steering wire, steering deyirlər də buna, steering wheels, buna, rula, steering. Sonra oturacaq üzlükləri var, döşəkləri var, yenə də burada. Burada yağlardır, bunlar lazım deyil. Və şapqalarla... Şapqalar var. Üzr istəyirəm. Şapqalar var, bir də şey var. Termoslar var. Üstündə də yenə də disk üzlükləri var. Təkər üzlükləri. Şapqaları istədiyiniz seç, bəyən al. Bunlar hədiyə verilə birinci servisdə. Amma yenə də seç, bəyən al. Hansını istəsən. Gedək, gözləyək, görək. Gözləyə görə maşınımız nə vaxt gəlir, gələndə özləri çağıracaqlar məni. Sizə də xəbər eləyəcəm, yəni çalışıb bir dənə də video çəkəcəm. Qardaş yəni dedi ki, maşının hazırdır, indi gedə görə qolumuzu çəkək, imzamızı ataq, maşınımızı götürək. İmzamızı atdıq, indi maşınım gələcək. Maşını da götürüb, çıxıram, maşını da gəlsin, görək nə vəziyyəti var. Biraz da çöl çəkim. Maşın buradaymış. İndi gördük. Təkərlərinin yerini dəyişiblər. Bir də yağını falan yoxlayıblar. Elə bir şey edəməyiblər yəni. 328 sürəyə də yavaş-yavaş. Əsas odur, üçün işıqlar söndü. Servis apar yazısından bezmişdik. Belə bir tur sizin üçün mənim şeyin nədir bu? Servisin yanından sürüm. Burada təzə maşınlar da hamısı. Okay, Toyota Northridge bizə ən yaxın olanıdır. Burada qəşəng maşınlar. That's it, bu qədər. Bugünkü Toyota servis videomuz burada bitir və yolum San Francisco-yadır. 530 km yolum var, görək inşallah sağ-salamat çatar. Sağ olun, salamat olun, özünüzə yaxşı baxın.